Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə kiçik kekslər hazırlayıram. Mini kekslər. Kakaoludur. Və yaxud kakao əvəzinə şokolad əlavə edə bilərsiniz. Kakao xəmrinə yox, bizə üzü üçün, yəni üzünə bəzək vurmaq üçün lazımdır. Nə lazımdır bizə keks üçün? 5 ədəd yumurta götürmüşəm. Əgər sizdə yumurtalar iridirsə, elə 4 ədəd də kifayətdir. 2 stakana yaxın un. 1 stakan qatıq, 1 stakan yarım şəkər tozu və 1 stakan duru yağ lazımdır. Keksləri belə kiçik gül formalı qəliblərdə hazırlayacağım və içərisinə satışda olan belə yağlı kağızlar var elə formanın içərisi üçün. Ondan istifadə edəcəyim. Əgər yoxdursa, pambıqla və yaxud da ki, kətan bir parçayla elə formanın içini yağlaya bilərsiniz. Xəmrə əlavə eləmək üçün 2 xörək qaşığı bizə vanil lazımdır. Şəkərli vanil təqribən 10 qramdır. Yəni 2 paket və 1 çay qaşığı çox da dolu olmayan çay sodası bunu qatığa əlavə eləyəcəyik. Unu mütləq ələmək lazımdır. Əgər qabartma tozuna istifadə edirsinizsə, onda una qabartma tozunu əlavə edib ələmək lazımdır. Yumurtanı mikserlə çaldıqdan sonra yavaş-yavaş şəkər tozunu əlavə edib az-az əlavə edirik və yenidən çalırıq. Qatığın içərisinə sodanı əlavə eləmişdik bayaq. Gördüyünüz kimi artıq daşmaq üzrədir. Qatıqda turşuluq olduğu üçün soda ilə reaksiya baş verir. Və bunu da əlavə edirik yumurtanın içərisinə. Duru yağı da əlavə edirik. Və yenidən çalırıq. Vanili də əlavə edirik. Və yenidən çalırıq. Yaxşı qarışması üçün çalmaq lazımdır. Artıq qarışığımız hazırdır. İndi bura unu yavaş-yavaş əlavə edirik. Unu ələmək lazımdır. Və çırpma teli ilə çox ehtiyatla qatırıq. Və xəmirimiz hazırdır. Xəmirin qatılığı qatı xama qatılığında olmalıdır. Yəni 2 stəkan un əlavə elədim. Təbii ki, unlar fərqlidir. Ola bilsin, bir qədər artıq un gedər. Amma bir xörək qaşığı da artıq əlavə eləyə bilərsiniz. Ondan artıq un əlavə eləməyin. Çünki xəmir nə qədər bərk olarsa, hazırladığınız şirniyyat da elə keks bişib soyduqdan sonra bərk olacaq. Ona görə də xəmirin öz qatılığı var. Bundan artıq qatı olmaz. Xəmri bir kənara qoyuruq. İndi onun kakaolu xəmrini hazırlayırıq. Bayaq qeyd elədim ki, əgər şokoladdan istifadə eləyəcəksinizsə, o zaman lazım deyil. Amma kakaodan istifadə eləyirsinizsə, bunun üzərinə biraz duru yağ əlavə eləyirik. Rəngi qara olsun deyə. Və qatırıq. Rəngi tündləşsin biraz. Və hazırladığımız xəmirdən bura 4-5 qaşıq əlavə edirik. Bunu keksin üstü üçün hazırlayırıq. Əgər şokolad istifadə edirsinizsə, damla şokoladdan və yaxud şokolad əridib üzərinə əlavə eləmək olar. Olmayanda belə də kakaolu xəmir hazırlaya bilərsiniz.
Bütün formaların içərisinə kağız qoyuruq və sobanın listinə yerləşdiririk. Hər formanın içərisinə bir qaşıq xəmir qoyuruq. Çox da artıq qoymaq lazım deyil, daşa bilər. Yox, əgər çox hündür istəyirsinizsə, onda biraz artıq qoya bilərsiniz. Çünki üstünə hazırladığımız kakaolu xəmirdən də əlavə eləyəcəyik. Və hər xəmirin üzərinə yarım çay qaşığı kakaolu xəmirdən qoyuruq. Əgər istəsəz elə bu formada da qalar. Yox, əgər istəmirsinizsə, onda bir taxta çöp və yaxud çəngəl vasitəsi ilə üzərinə mozaik rəsim kimi belə bir forma veririk. Artıq kekslərimiz hazırdır. Pişirə bilərik. 180 dərəcədə əvvəlcədən qızdırılmış sobada 10-15 dəqiqə pişiririk. Təbii ki, bütün sobalar fərqlidir. Yəni, eyni dərəcədə, eyni istilikdə olmur. Tez-tez baxmaq lazımdır. Yəni, üzü qızarana kimi pişiririk. Pişməyini taxta çöp vasitəsilə yoxlaya bilərsiniz. Artıq kekslərimiz hazırdır. İndi tam soymasını gözləyəcəyik və biz bunu kağızla, yağlı kağızla hazırladığımıza görə qabdan da çox asanlıqla və rahatlıqla çıxır. Həm qabımız yanmır, səliqəli qalır, həm də kekslər də gözəl görünüşlü, səliqəli olur. İndi tam soyuduruq, soyuyandan sonra zövqə görə üzərinə şəkər kirşanı əlavə eləmək olar. Bu reseptdən mənim 27 ədəd keksim çıxdı, yəni bir porsdan bu qədər keks çıxır. Xeyli bərəkətlidir. Çay süfrəsinə verə bilərsiniz, evə qonaq gəlibsə, yəni tez tələsik hazırlamaq olar. Və yaxud da ki, hara qonaq gedirsinizsə, çox gözəl hədiyədir, dadlıdır. Və sizə indi hazırladığım keksin birinin içərisini göstərmək istəyirəm. Və içərisi də çox gözəl görünüşü var. Ətri də, dadı da çox gözəldir. Hazırlayan hər kəsə əvvəlcədən nuş olsun, ruziniz bol, bərəkətli olsun. Kanalı izləməyi unutmayın. Videonu bəyəndinizsə, like edin. Sağ olun.